Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Deməli, bugün sizlər üçün çox maraqlı video çəkirəm və videoda qarşınızdayam. Xarici könüllü proqramlarına üzv olmaq istəyirsinizsə, sizlər üçün bir çox saytlar paylaşmışam. Amma bu saytı bir çoxları bilsə də sizlərlə demək olar ki, bölüşməyə bilər normal halda. Amma düzün deyəcəm, mən bu saytı yeni tapmışam. Yəni, sadəcə baxdım və gördüm ki, həqiqətən də çox gözəl və effektiv bir saytdır. Saytı sizlere adını göstereceğim ve birazdan oradan necə qeydiyyat edə bilərsiniz ve istifadə edə bilərsiniz onu göstereceğim. Elbette ki, saytı istifadə edən zaman bəzi yerlerde beyniniz karışa bilər. Ve size önceden deyim ki, bəzi könüllü proqramlarında farklı nüanslar var. Məsələn, bəzi könüllü proqramları sizden necə deyirlər, bəzi şeyler tələb edəcək. Məsələn, deyək ki, hər hansı bir İspaniyada könüllü proqramdır, 2 həftəlikdir. Ola bilər ki, o sizden ümumi xərcinizi qabaqdan ödəməyi sizə tələb edəcək. Məsələn, necə? Ortalama deyək ki, pulsuz əslində proqramdır. Sizdən, məsələn, orada yaza bilər ki, məsələn, 800 avro ödəniş eləməlisiniz. Bu ödəniş sizə ora çatanda ya da ki, necə deyərlər, geri qaydanda ödəniş sizə geri qaytarılır. Məsələn, necə? Deyək ki, siz Almanya'da proqram udursunuz. Məsələn, deyirlər ki, məsələn, onlar hesab edir ki, 2 həftə burada qalmaq eləmək, məsələn, 1000 avro. 1000 avro, məsələn, bəziləri elə isə 1000 avronu ödəyirsiniz, ora çatanda o pulu sizə geri qaytarır. Yəni, narahat olmayın bunu. Bəziləri isə tamamilə ödənişsizdir, yenə. Olsa hamısı ödənişsizdir, söz onda deyil. Sadəcə, bəzi proqramlar tam ödənişsiz təklif edir. Bəziləri isə ödənişsiz təklif etsə də sizdən pulu qabaqdan tələb eləyir xərcinizi. Ora çatanda o pulu sizə qaytarır. Bu da yəqin ki, onların bir qərarlardır. Qeydiyyatı necə edəcəksiniz, onu sizə göstərmək istəyirəm. Çox sağ olun.